Plastik tullantıların ətraf aləmi çirkləndirməsinin qarşısını almaq üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyi hərəkətə keçib. Bunun üçün xüsusi konteynerlər sifariş olunub. Nazirliyin sektor müdiri Umayra Tağıyeva bu barədə jurnalistlərə açıqlama verib. Bizim slaytda siz həmin o konteyneri görə bilərsiniz. Bununla bağlı ilkin olaraq Bakı, Sumqayıt və Gəncə şəhərlərinin icra hakimiyyətlərinə xüsusi konteynerlərin yerləşdirilməsi üçün yerlərin ayrılmasına dair məktublar göndərilmişdi. Onların sözü gedən şəhərlərin pilot ərazilərində, əsasən də insanların daha çox sıx toplaşdığı yerlərdə, parklarda yerləşdirilməsi nəzərdə tutulur.